Eğer bunu evdə eləsəz, artıq siz heç bir restorana getməyəcəksiniz, çünki evdə çox dadlı olur. 2 qazan götürüb, bir qazanda kartuşkaları qaynadırsınız. Bir qazanda isə toyuq budlarını atıb qaynadırsınız. Qazanlar əgər lays marfılmasızsa çox şanslısınız, çünki bunlarda yeməyin dadı tamı çox gözəl olur. Budlar pöhtlendikdən sonra götürüb dərisini soyursunuz, ətin sümükdən ayırırsınız. Sonra onun ətin gözəlcənə doğrayırsınız xırda-xırda. Əti doğradıqdan sonra əlavə edirsiniz pürenin üstünə. Duz, istiot, qırmızı istiot əlavə edirsiniz. Bir stəkan qardıqal nişastəsi əlavə edirsiniz. Amma mənim kimi yox, diqqətli olun. Və buna əsas dad verən Holland pendiri əlavə edib yaxşıcana qarışdırırsınız. İşimizin ən maraqlı anı bud halına salıb, yumurtaya salıb, sonra una salıb, sonra təzədən yumurtaya salıb, üstünə də belə çörək qırıntısı əlavə edib qoyursunuz qızarmağa. Bu bir reklam deyil. Həqiqətən Live Smile-də bişəndə çox dadlı olur. Çox gözəl olur. Günə kimi bunu bişirməmişəm deyənə özünüzü danlayacaqsınız. Pişirilməsi asan, yeyilməsi ləzzətli. Rasxodu az, həm də sağlamlıq baxımından restoranlardan daha yaxşıdır. İçinin Holland pendirini nə qədər çox qoysanız o qədər yaxşıdır. Mən belə baxıram az qoymuşdum. Videonu bəyənməyi, yorum yazmağı unutmayın.